Bayan Gülsebzade 1998. ilde yılın 15'inde Berde şehrinde anadan oğlu doğduğu günden 24 gün sonra Berde'nin tanınan garmon ustalarından olan atasını itirip Gülsebzadeler ailesinde 4 uşak olmuştular, 3 kardeş ve 1 bacı. Hudariya Gülsebzade ailenin son beşiği olmuştu. Berde şehrinde Bülbül adına bir nömrəli uşaq İncəsənət Məktəbini bitirib subay idi. Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətində müəqqəti hərbi xidməti bitirdikdən sonra sərhəd qoşunlarında gizir kimi hərbi qulluğa başlayır. Tavuz döyüşlərindən sonra könüllü olaraq döyüşmək üçün müraciət etmişdir. Kəlbədə Cəbrayıl Zəngilan istiqamətində döyüşlərində könüllü olaraq iştirak etmişdir. Zəngilanın Ağbənd kəndinin azad olunmasında İgidlik göstərmiş və orada yaralanmasına baxmayaraq düşməni